Ama bir şey de... Çavuşoğlu deyib ki, terror gruplaşmaları oradan gedəcək ağır silahla çıxarılacaq, dinc əhali və az sayda yüngül silahla mülayim müxalifət qalacaq. Türkiyə və Rusiya bu prosesə birgə nəzarət edəcək, İdlibə əlavə qüvvələr yerləşdiriləcək. Bununla da region terrorçulardan təmizlənəcək. Onun sözlərinə görə, Rusiya, Suriya rejim ordusunun İdlibdə əməliyyata başlamayacağı ilə bağlı öhdəlik götürüb. O cümlədən Suriya məsələsi Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın 28-29 sentyabr tarixlərində baş tutacaq, Almanyaya səfərinin də əsas müzakirə mövzusu olacaq. Erdoğan Almanya Prezidenti ilə yanaşı kansler Angela Merkel ilə də görüşəcək. Naharda və iki tərəfli görüşdə Suriyada baş verən prosesləri götür-qoy edəcəklər. Pipeline. Amerika isə yaxın vaxtlarda ordusunun Suriyada qalıb-qalmayacağına dair qərar qəbul edəcək. Bu barədə Amerika Prezidenti Donald Trump açıqlama verib. Amerika lideri Daişin zərərsizləşdirilməsi ilə bağlı böyük işlərin görüldüyünü bildirib. Trump həmçinin Amerikanın bu işi yekunlaşdırmaq üzrə olduğunu vurğulayıb. Biz çox böyük bir ərazidə Daişi zərərsizləşdirdik. O insanlar bura gəlməyəcək, çünki onlar daha yoxdur. Və biz bu işi çox qısa müddət ərzində gördük və işləri bitirmək haqqında çox tezliklə qərar verəcəyik deyə Ağ Ev rəhbəri vurğulayıb.